Rusiyada çox gərgin hadisələr yaşanır. Əlbəttə ki, bir tərəfdən Ukrayna ilə savaşın yaratdığı böyük gərginliklər var, amma o biri tərəfdən də yanaşı, bu savaşın yanaşı ağır nəticələri var Rusiya üçün. İlk növbədə bu özünü onda göstərir ki, Rusiyada artıq həqiqətən də əsgər çatışmazlığı çox aydın şəkildə hiss olunur. Nə ilə bağlıdır? Rusiyanın insan resursları çoxdur əlbəttə ki. Amma əvvəla bir hissəsi rusların ölkəni tərk ediblər. Həmin bu səfərbərlik zamanı, müharibə başlayandan sonra müxtəlif qərb mənbələrinin hesabatlarına görə 700 min nəfərə qədər potensial çağırışçı ölkəni tərk edib. Bu elə bir ordudur da. Yəni elə Ukrayna ilə savaşan Rusiya ordusu hardasa birbaşa o savaşda iştirak edən bir 600 min ətrafındadır. 700 min adam tərk edib. Deməli, bir o boyda dırnaqarası ordu da ölkəni tərk edib. İkincisi, Rusiyanın axı dərdi 1-2 deyil, o böyük ambisiyanın, böyük iddianın böyük də bədəlləri var. Rusiya həm də çoxlu strateji silah növləri saxlayır. Bax, indi bu günlərdə Çinlə birlikdə Sakit Okeanda manevrlər, təlimlər keçirir. Onun böyük dəniz qüvvələri var, strateji aviasiya qüvvələri var, strateji raket qüvvələri var, çoxsaylı başqa qüvvələr var. Yəni, Ukrayna ilə savaşa cəlb olunan o quru qoşunları, desant hərbi qüvvələri, motatıcı hissələr Rusiya ordusunun təqribən yuvarlaq götürsək yarısı deməkdir. Bir yarısı isə strateji Rusiya ambisiyalarının təmini üçün mövcuddur. Onlar Baltik dənizində, Kaliningradda, Şimal dənizində, Sakit Okeanda, Uzaq Şərqdə, Rusiyanın çoxsaylı hərbi bazalarında və s. mövqeylərdədirlər. Yəni, məsələn, Ukrayna bütün gücünü səfərbər eləyir, onun başqa dərdi yoxdur. O, Polşadan qorunmur, Avropadan qorunmur, onun bütün resurslarının hamısı yönəlib savaşa. O nə qədər əsgər səfərbər eləyə bilirsə, hərbsi səfərbər eləyirsə, hətta sərhəd xidmətinin hərbçilərini də bu günləri savaşa cəlb eləyir. Polisin də əhəmiyyətli bir hissəsi savaşa cəlb olunur. Onun başqa dərdi yoxdur, onun strateji ambisiyaları yoxdur, onun strateji silahları yoxdur, strateji qoşun növləri yoxdur. Amma Rusiya Ukraynaya səfərbər etdiyi ordu boyda bir ordunu da rezervdə saxlamaq məcburiyyətindədir. Dediyim kimi, həmin o mühəndis ordu birliklərindən tutmuş kosmik qüvvələrə qədər və Rusiyanın o qlobal ambisiyalarını təmin eləməli olan qüvvələr ki var, o qüvvələri ləğv eləyə bilməz. Ona görə də orada da təqribən 700-800 min nəfərlik ordu o işlə məşğuldur. Deməli, görün, nə qədər insan resursu deməkdir. Nəhayət, axı Rusiya çox böyük itkilər verib. İndi ən müxtəlif mənbələrdə müharibə başlayandan bəri Rusiyanın artıq 400-500 min arası müxtəlif mənbələr, müxtəlif rəqəmlər deyirlər. Amma mən o etibar olunan mənbələrin rəylərinə deyirəm ki, 400-500 min arası itkidən söhbət gedir. Bunun hamısı insan resursudur və ən vacibi, Rusiyanın hakimiyyəti əlavə bir səfərbərliyə qorxur. Baxmayaraq ki, nə qədər sərtdir, repressivdir, amma özünü haqlı bilmir. Baxın, Ukrayna hakimiyyəti demokratikdir, Putin hakimiyyətinə baxanda zəifdir. O mənimdəki yəni, azad mətbuat var, Zelenskini hər kəs tənqid edə bilir, ilin günün bu vaxtında, müharibə vaxtında da. Amma buna baxmayaraq o səfərbərliyə getdi. Niyə görə getdi? Çünki o xalqına deyir ki, yaxşı, mənim səhvim deyil ki, bizə hücum eləyiblər. Biz oturduğumuz yerdə, evimizdə oturmuşuq, bizə hücum eləyiblər. İndi nə edək? Biz təslim olaq, torpaqlarımızı, evimizi, eşiyimizi verək, yoxsa vuruşaq. İstər-istəməz, hətta bu vəziyyətdən məmnun olmayan insanlar da deyirlər ki, başqa çarəmiz yoxdur, vuruşmalıyıq. Çünki onlar üçün bu vətən savaşıdır. Çünki onlar üçün bu öz ev eşikləri uğrunda savaşdır. Amma Rusiya rəhbərliyi axı bilir özü ki, heç müharibə adı qoya bilmir buna. Səni kim məcbur eləmişdi ki, sənin ordunun nə işi vardı Kiyevdə, Kiyev ətrafında? Sənin ordunun nə işi var indi hal-hazırda Ukrayna torpaqlarında? Özünün dili ilə deyir ki, bizim indi orada Ukrayna ərazisində 600 min nəfərlik ordumuz var. Niyə? Ukraynanın beynəlxalq hüququna tanınmış ərazisində 600 min nəfər Rus hərbçisi olmalıdır. Bu sualın veriləcəyindən qorxur deyə Rusiya hakimiyyəti daha bir səfərbərliyə gedə bilmir. Əvəzində nə eləyir? Yeri doldurmaqdan ötürü faktiki muzlu ordu yaradırlar. Faktiki elə bil ki, pul verib döyüşməyə adam topluyurlar. O qədər yüksək miqdarda pul verirlər ki, bu savaşa getməyə müqavilə imzalayan insanlara ki, həddindən artıq böyük miqdardır. Mən sizə deyim ki, hörmətli izləyicilər,
İndi Moskva ərazisindəki artıq 2 milyona qaldırıblar. Aylıq, illik yox. Aylıq 2 milyon. Bilirsiniz bu nə deməkdir? 20 min dollardan artıq pul bir ayına. Üstəlik, bir il ərzində ölməsən, vuruşsan, bir il ərzində 5 milyonda, yəni 50 min dollardan artıq da bonusu var. Yəni, təsəvvür edin, bir nəfər Moskvalı gəlir müqavilə bağlayır ki, mən gedirəm Ukraynada vuruşmağa. Bir il ərzində əgər o ölmürsə, hər ay 2 milyon rubldan, yəni 20 min dollardan artıq xırdasını saymıram mən. Deməli, aylıq maaş alır, bu bir ildə eləyir 240 min dollar, 250 min təqribən dollar. Üstəlik, ilin axırında sağ qalırsan, 5 milyon rubulda, yəni 50 min dollar bonus alır. Bir ilinə əgər ölmürsə, dövlətdən 300 min dollar pul qazanır. Harada var belə bir şey? Bu adamları sanki muzlu şəkildə adam öldürməyə cəlb olunur da, bununla müqayisə oluna bilər ancaq. Bəs niyə görə buna gedir Rusiya hakimiyyəti? Çünki dediyim kimi, tükəndir artıq. Yeni bir səfərbərlikdən də ehtiyatlanır. Amma bu da Rusiyanı tükəndirir. Baxın, bir ilin ərzində, ötən ilin iyununa, bu ilin iyununa qədər Rusiyada yalnız o müqavilə ilə cəlb edilmiş orduya verilən əmək haqqı 3 trilyon rubl olub. Yəni 30 milyard dollardan artıq yalnız əmək haqqı kimi həmin bax bu muzlulara verilib. 30 milyard dollar. Təsəvvür edirsiniz, bu nə qədər böyük bir vəsaitdir. Müharibədən əvvəl Rusiyanın bütün hərbi büdcəsi 57 milyard dollar idi. Yəni Rusiyanın müharibədən əvvəlki hərbi büdcəsinin 50%-dən artığı ancaq bu gün müqavilə ilə döyüşə cəlb olunanlara verilir. Hə, burada Rusiya hökumətinin bir bicliyi var ki, pulun hamısını mərkəzi hökumət, mərkəzi dövlət büdcəsi vermir. Yerli hökumətlərin, bələdiyələrin boynuna qoyulub. Amma axı, bələdiyələr də o pulu indi o müqavilə əsasında cəlb edilənlərə verməsəydilər, nə eləməli idilər? Yol tikməli idilər, körpü tikməli idilər, məktəb tikməli idilər. Bəli, orada da korrupsiya var. Bir hissəsini yiyəcəkdilər, bir hissəsinə də heç olmasa məktəb tikəcəkdilər, uşaq bağçası tikəcəkdilər və s. İndi onların heç biri yoxdur. Bütün pullar ora gedir və Rusiyanın o milli sərvəti tükədilir bu müharibənin nəticəsində. Baxın, Rusiyanın o milli sərvəti, Rusiya çox zəngindir də. Bunu bütün Rusiyanı sevən, sevməyən, hər kəs etiraf edir ki, dünyanın ən zəngin təbii resursları Rusiyadadır. Bu bir mənalıdır. Heç bir ölkə Rusiya ilə müqayisə oluna bilməz. Və bu, Rusiyanın bu varı dövləti bir neçə pillədə cəmləşmişdir. Dövlətin, mərkəzləşmiş var dövləti. Nədir bu? Nə daxildir bura? Valyuta, qızıl ehtiyatları daxildir bura. Dövlətin resurslarına. Onlar ya əl qoyuldu, donduruldu, ya da ötən 2 il yarım müddətində əsasən xərclərini çox cüzi miqdarda orada qızıl valyuta ehtiyatlarından qalıb. Sonra nə vardı? Böyük şirkətlərin var dövləti. Məsələn, Gazprom kimi şirkət bir dövlət içində dövlət idi. İndi həmin Gazprom böyük zərərlə işləyir. Müflissin. Təsəvvür edirsiniz, həmin Gazprom çox böyük zərərlə işləyir. O cümlədən bütün yerdə qalan böyük dövlət şirkətləri. Mən bundan əvvəlki proqramda vurgulamışdım. Rusiyanın bütün şirkətləri müharibədən sonra 36%, üçdə birdən çox, 36% dəyərini itirib. Başqa sözlə, 4-5 trilyon dollar qiymətdən düşüb ancaq şirkətlər. Baxın, trilyon dollardan gedir söhbət. Mərkəzləşmiş qaydada dövlətin xərci o da trilyonlarla ölçülür. Və sonra pul hardaydı? Sonra pul, deməli, şirkətlərdən əlavə yerli hökumətlərdə. Rusiya hər halda axı federasiyadır. Yerli hökumətlərin də büdcələri var, yerli büdcələr var. Baxın, indi həmin o yerli büdcələrdə bu şəkildə sona qədər, demək, hamısını israf elətdirirlər bu savaşa. Düzdə, hər yerdə Moskva qədər böyük pul verilmir. Məsələn, Tataristanda, Krasnodarda, başqa yerlərdə 1 milyon rubl verilir, yəni 10 min dollar. Ən kasıb bölgələrdə elə 500 min rubl pul verilir, yəni 5 min dollardan artıq aylıq. Ən kasıb bölgələrdə belə. Bu qədər böyük pul bahasına başa gəlir Rusiyaya müharibə. Ona görə də əlbəttə ki, Rusiyanı bütün mənalarda tükədir bu müharibə. Qaldı ki, sizin sualınızda vardı ki, Şoygunun müavinləri, Müdafiə Nazirinin müavinlərindən daha biri, Dmitri Bulqakov həbs olunub korrupsiyayla, daha əvvəl, deməli, Timur İvanov həbs olunmuşdu, o da Müdafiə Nazirinin müavinidir. Gerasimovun, baş qərargah rəisinin də müavini Şamarin də həbs olunub, ordu komandanı Popov da həbs olunub və çoxlu sayda başqa generallar, polkovniklər, idarə rəisləri,
komandanlar həbs olunublar bu rüşvətlə və korrupsiyayla əlaqədar olaraq. Bu nəyin göstəricisidir? Axı orduda, Rusiya ordusunda bu korrupsiya mexanizmi, bu korrupsiya piramidası bir gün içində qurulmuyor, baxın. Əslində dövlət hakimiyyətinin bildiyi, onun bilgisi çərçivəsində bu korrupsiya piramidası qurulmuşdur. Sadəcə Rusiyanın artıq resursları çatmır ki, göz yumsunlar bu korrupsiyaya. Ona görə də, deməli, o itkilərin qabağını almaqdan ötürü Putin bir siyasət başladı, antikorrupsiya tədbirləri görür, o iri miqyaslı korrupsiyonerlər həbs olunur. Bu, əlbəttə ki, bir tərəfdən Rusiyanın resurslarından daha yaxşı istifadə olunmağında mərkəzi hökumətə kömək eləyəcək, əlbəttə. Amma o, bir tərəfdən sizinlə tamamilə razıyam. Axı, Rusiya hakimiyyətini bütöv saxlayan həmin elə korrupsiya mexanizmi olub. Ümumiyyətlə, bütün avtoritar rejimlər, Azərbaycan hakimiyyətini, Rusiya hakimiyyətini, bütün avtoritar hakimiyyətləri birləşdirən dəyər, dırnaqarası dəyər, əlbəttə bu dəyər deyil, korrupsiyadır, qazancdır, mənfəətdir. Yoxsa onlar nəyə görə bir-birlərini müdafiə eləməlidirlər ki? Onların heç birinin xüsusi bir belə aşiq olduğu demokratik dəyərlər yox, ümumbəşəri dəyərlər yox, insani dəyərlər yox. Onlar vəzifədə olmağa, qazanmaq, imtiyaz əldə eləmək, imkan əldə eləmək imkanı kimi baxırlar. Bəs niyə görə bir-birinə sadiq olmalılar? Ona görə ki, birlikdə qazanırlar. Əgər birlikdə qazana bilmirlərsə, o zaman sədaqətsizlik başlayır. Bu mənada mən sizinlə razıyam ki, bu əlbəttə dərhal öz effektini göstərməyəcək. Amma Rusiyada əgər indiki hakimiyyət o korrupsiya piramidasını bundan sonra da qoruyub saxlaya bilmirsə və bütövlükdə sistemi saxlamaqdan ötürü antikorrupsiya tədbirlərinə getməyə məcbur olursa, bu deməli həmin o elita daxilində birliyi təhdid edəcək. Artıq həmin o korrupsiyonerlər görəndən sonra, anlayandan sonra ki, indiki hakimiyyət onların sabahına və təhlükəsizliyinə təminat verə bilmir, o zaman həmin o elita üçün indiki hakimiyyəti müdafiə eləmək də xüsusi prioritet vəzifə olmayacaq. Ona görə də biz bu sualın belə deyək, yekununu belə cavablandıraq ki, bəli, təəssüf ki, bu mənasız savaş Rusiyanın çox nəhəng resurslarını da bu savaşa cəlb edilməsinə aparıb çıxardır. Yüz minlərlə gəncin hər iki tərəfdən bu mənasız işğalçı savaşa görə canını qurban verməsi ilə nəticələnir və Rusiyanın da xalqlarına xidmət etməli olan o resurslar müharibə nəticəsində sovrulur, israf edilir, tükəndirilir və çox təəssüf ki, deməli, bu savaş əslində Rusiya xalqlarına əlavə məhrumiyyətlərdən başqa nəticə etibarilə heç də qazandırmayacaq.